Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Milli Məclisdə kişilərin pensiya yaşının azaldılması təklif olunub. Modern Az xəbər verir ki, bu barədə deputat Qüdrət Həsənquliyev Milli Məclisin bugün keçirilən iclasında çıxış edib. Deputat xatırladıb ki, Statistika Komitəsinin məlumatına əsasən ölkədə kişilərin 47% 65 yaşa qədər yaşayır. Ona görə də biz Milli Məclis olaraq kişilərin pensiya yaşlarına yenidən baxmalıyıq ki, heç olmasa 47% kişi pensiya ala bilsin.